Hər kəsə salam. Bu günləri sizə çox ləzzətli bir yarpaqlı olması resepti verirəm, qızlar. Bu resepti qeyd etməyinizi mütləq məsləhət görürəm, çünki dadına baxanlar mütləq sizdən e, necə hazırladığınızı soruşacaqlar. Çünki məndə bu həmişə belə olub. Deməli bizə lazım olacaq 500 qram yarısıma, yarısı, yarısı quyruqlu qoynəti. Əgər yoxdursa, sadəcə manatı ilə də edə bilərsiniz. Əfərqi e, yoxdur. Yəni 2 orta boy e, soğan, yarım dəstə kiçniş, yarım dəstə şüyüd, bir dəstə nanə, 2 xörəq qaşığı qatıq, 3 xörəq qaşığı kərə yağı, yarım stəkan yumru dil, zövqə görə duz, istiot və sarı kök. Deməli qızlar qatıq vurmağı mütləq məsləhət görürəm. Çünki həm dolmanın kəfi çıxmır, həm də ki çox yumşaq olur. Mən həmişə yəni mal əti ilə hazırlamışam. E, yiyənlər elə bilərik ki, bu qoyun ətinə hazırlanıb o dərəcə, yəni yumşaq olur və dadlı olur. Yəni siz də məsləhət görürəm belə qızlar siz necə hazır